Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün bir mövzuyə toxunmaq istərdim. Ə, bir abunətim bu haqqda yazmışdı ki, töyüxlərin yumurtasını, yumurtasını neçə ay saxlamaq olar. Bir də bir abunətim Səfit Məhəmmədov lal ördək haqqında ilə yazmışdı ki, lal ördəyin yumurtasını neçə ay saxlamaq olar ya yəni, nə basırmaq üçün də sonra ya inqubatora ya öz altlarına qoymaq üçün hətta yazmışam mən deyəndə deyə ki neçə günə saxlamaq o deyək uy mən 2 aydır saxlayıram elə bilə bilm onu 2 ay saxlamaq olar hə yəni Ə, ay eşidəndə sözünüzü ilk dəfədən mən biraz şoka düşdüm ki, ay nədir? Yəni bütün ev quşlarının fərqi yoxdur. Töy yoxdur, lal ördəkdir, səs tördəkdir, quzdur, hündürqadı və s. Hamsının ə, yumurtasını saxlama müddəti 2 həftədir, yəni 14 gündür ondan artıq saxlayanda təbii ki indi bir günkü gün belə keçəndə, yəni qoysaz, e, ola bilər çıxa da bilər, çıxmır da. Ancaq e, çox saxlamaq e, məsləhət deyil. Yəni e, 14 günü keçsin, 15, 16 o da qala ki, aylarla, yəni 2 ay, 3 ay e, siz o yumurtanı saxlayın və düşünün ki, e, belə deyərdim, töyükləriniz ə yatanda və yaxud ördək, qaz, hündürsqa yatanda altına qoymağa. Yox. Ə, yəni ümumiyyətlə bax ə, siz fikir verisiz də hündürsqadır, yerdi qazımızdır. Eə məsələn yerdi qazımız 9 dənə yumurtayıb yatır. Ondan sonra mən belə deyərdim. Hünduşqa 15-17 yumurta ifadədir. Və yatanda bir də görürsüz ki, yumurtalar bəziləri də indi təbii ki, biz azən qazın altında 9 dənə qoyursuzsa, yumurta ondan ikisi üçü çıxmır. Hünduşqanın onu kimi. Bu nədən irəli gəlir? Bax bu ondan irəli gəlir ki, o əvvəl yumurtadığı yumurtalar köhnəlir və onun içində olan o toxumluğun ə yəni o, toxumluq artıq ölür. Ə, yəni belə deyərim də, artıq itirir ə, gücünü və ə, ona görə də ondan balı çıxmır. Yəni ə, o toxumluq içində köhnəlindiyindən və siz də onu qoy sözü belə deyərdim, hindüş quru yatanda, qaz yatanda və yaxud ördəs yatanda o əvvəlki yumurtalar çıxmır. Bu da onu kimi, yəni siz onu belə deyərdim, 1 ay, 2 ay saxlamaqla inandırımsa o çıxmayacaqdır. Yəni belə şeydə düşünməyin ki, ondan çıxar. Yəni sözü ona gətirmək istəyirəm. Yəni Əbünəcim o haqqda yazmışdı ki, e, dadodsa Əbünəciləri da <coughs> kisi yazmışdı ki, biri lal ördəkdir, nə qədər saxlamaq olar? Yəni hələ lal ördəkləri e, yumurtamayıbdı ə sual verir. Biri isə töyü, yəni deyir ki, mən töyü 2 ay da saxlayam, yəni bu ə, yəni düz deyil, 2 ay. 1 ay saxlamaq olmaz. Hardəsə 2 həftədən artıq olmur. Lal ürdəkdə, yəni lal ürdək özü ə, belə deyərdim, yumurtayır 15, 17, 20, 21 belə və yatır. Lal ürdəkdə ya, təbii ki, yala ürdək yaxşı çıxarır, ancaq Onun da yumurtası bir-iki so köhnələndə ə, o da çıxmaya bilər da. Yəni çıxmır. Və sözü nəyə gətirməsəm, sözü onu da gətirmək istəyirəm ki ə, lal ördəklərin ümumiyyətlə yumurtasına belə ə, dəymək lazım deyil. Yəni ə, lal ördəkləri həmişə demişəm, gələn ə, videolarımda da bu haqqda sırf ə, nə, belə deyim, video çəkərəm. Yana lalürdə başdı başına bu buraxmaq lazımdır özü ə yumurtayıb yatacaqdır. Yəni ə, çalışın misal üçün lal ördəks üçdə nədirsə, hərəsi üçün ayrı-ayrı yer qailin düzdür. Onlar ə, belə deyərdim, bir yerdə də yumurtaya bilərlər. Ancaq o haqda da kanalımda video var. Həm Quşlar TV-də, həm Lal Ördəklər TV-də girib baxa bilərsiniz. Bir yerdə yumurtadılar. Necə eləmək, onları ayırmaq lazımdır? O haqda ətraflı var. Ə, ancaq yəni lal ördəklərə belə deyərdim, nəzarət elə də eləmək lazım deyil ki, ay ə, yumurtanı ə, belə deyərdim, köhnəldi, götürüm, ə, itər eləyər. Elə nəzarət də eləmək lazım deyil. Lal ürdə başda başına buraxırsınız özü yumurtayı, özü kürtü yatır və onlar ən yaxşı analardır. Yəni ə, hər bir yumurtanı çıxadır ürdək, yəni səsli ürdəkdir. Ondan sonra hündürşqad, qazdır, töyoxdur, hamısını yaxşı, hətta həşterxanı belə yaxşı çıxardır. Yəni bax belə. Yəni mövzumuz onunla bağlı idi ki, yumurtanı neçə gün saxlamaq olar. O haqda istədim bu videonu çəkəm, yenə deyirəm. Fərqi yoxdur hündürşqad, qazdır, lal ördəkdir, səs ördəkdir, töyoxdur və digər bu həştərxan quşudur və falan, beşməkəl. Onların yumurtasını ki həftədən artıq, yəni 14 gündən artıq saxlamayın. 14 gündən artıq saxlayanda o köhnəlir və içindən də yumurta cücə çıxmır o yumurtanın. Ona görə çalışıb təzə yumurta qoysaz, yumurtanı da Bəzi insana deyir ki, yəni töyük yumurtlayan kimi həmin günə aparıb qoymaq olmaz, bir iki gün e, gözdəmək lazımdır ki, nə bilim, nəyə görəsə düzdür. Mən heç vaxt elə şey sınamamışam. Hətta elə olub ki, töyük yumurtluğu, yumurtaydı. Yumurtanı götürüb e, belə deyərdim, qoymuşam altına hası ördək saz yatıbdı. E, Normal da çıxıbdı, ancaq nə bilim, müəyyən insanlar indi elə şey deyirlər, yəni ə nadim. Yəni bax belə 2 həftədən artıq heç bir quşun yumurtasını saxlamayın. Çünki köhnəlir, bala çıxmayacaqdır. Hətta kimlənsə belə alanda maraqlanın ki, neçə günün yumurtası, yəni təzədirmi, 2 həftəni keçməyibmi. Çalışın 10 günlük belə keçməmiş yumurta alın ə yəni töyxuların zətn alt nə qoyursuz da töy yoxdur hündürsqada ördəkdir, qazdır. 2 e, ayını ı, keçməyən e, belə deyərdim. Ö, tövx, ördək qaz hündürsqə nə qoyacaqsınız? 2 e, ay nəmişə? 2 e, həftəsini keçməyə. Məndə o Zeykimə danışdım. 2 e, ay də deyirsə yumurtadan saxladım. E, elə danışdım. Hə, yəni 2 həftədən artıq saxlamayın. Hənda yəni, bax belə əziz izləyicilər, mən keçən videomda demişdim ki, ə, ə, sizin suallara sensdəyinizdə olan, ə, yəni siz ə, belə deyərdim, suallar verəcəksiz və o haqda da mən belə videolar hazırlayıb ətraflı ə, danışıb paylaşacağam. Yəni bu gün də bax ə, bu mövzuyə toxundum. İnşallah axırıncı videoların altından rəylərinizi bildirin, yəni suallarınızı verin. Orda az ə, cavab versəm də belə ətraflı video çəkib sizinlə paylaşacağam. Və əziz izləyicilər də qarşıdan da yaz gəlir. Ə, i̇nşallah daha çəklişlərimiz başlayır. Həm yazda, həm ə, belə deyərdim, ə, yayda çox gözəl çəklişlərimiz olacaqdır. İnşallah sizinlə paylaşacağam. Sizdən də artıq dərəcədə xahişim odur ki, kanallarımıza Quşlar TV-yə, Lal Ördəklər TV-yə, həmçinin kənd heyvanları kanalına abunə olun və videolarımıza like qoyun. Çünki çoxunuz baxırsınız, ancaq like qoymursunuz. Hər dəfə də deyirəm, ancaq sizə xeyri yoxdur. Nəysə, Allah hə can sağlığı versin qoyanlara qoymayanlara insafa gəlir yəqin ki indən sonra qoyarlar. Belə bu qədər əziz izləyicilərə sağ olun. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza də abunə olun, videomuza like qoymağı unutmayın. Sağ olun, salamat qalın.